Salam, hadisənin bugün olan buraxılışına baxırsınız. Studiyada Bahadur Şakiroğlu'dur. Bir neçə gün öncə Odessa'da Bolqar tələbənin gülələndiyi 3 Azərbaycanlıdan biri xəstəxanada dünyasını dəyişib. Daha ətraflı qarşıdakı video materialda. Odessa'da güllənilən Azərbaycanlı tələbənin dünyasını dəyişməsi barədə Ukrayna Daxili İşlər Nazirliyinin Odessa vilayəti üzrə idarəsinin mətbuat katibi Alla Marçenko məlumat verib. Hadisə mayın 1-də Odessa şəhəri Kiyev rayonunun Lvov küçəsində yerli vaxtla axşam saat 23:00 radələrində baş verib. Patruliroya tilnu stornu. Cənub bazarı istiqamətində növbədə idik. Bu vaxt iki vətəndaşın qara çantanı atması diqqətimizi çəkdi. Sonra onlara yaxınlaşıb çantada nə olduğunu soruşduq. Onlar ilk olaraq cavab vermək istəmədilər. Lakin baxış zamanı vətəndaşlardan biri orada odlu silahın olduğunu etiraf etdi. Hadisə yerinə əməliyyat axtarış qrupu cəlb olundu və növbəçi hissədə məlumat verildi ki, 10 dəqiqə əvvəl 3 nəfər odlu silahdan açılan atəş nəticəsində yaralanıb və xəstəxanaya yerləşdirilib. Faktla bağlı araşdırma aparılır. Əraziyə cəlb olunan Kiyev rayon polis idarəsinin əməkdaşları tərəfindən münaqişənin 1 may münasibəti ilə keçirilən bayram tədbirində gənclər arasında yarandığı aydın olub və sonra bu mübahisəyə son qoymaq üçün axşam görüş təyin edilib. Odessa Ekoloji Universitetinin yataqxanasının qarşısında görüşən tələbələr arasında yaranan dava atışma ilə nəticələnib. Üçüncü kurs tələbəsi olan 21 yaşlı Bolqarıstan vətəndaşı 3 Azərbaycanlıya odlu silahdan atəş açıb və onları yaralayıb. Не знаю, задержали. За что-то задержали? Была причина? Nə üçün saxlandığımı bilmirəm. Biz maşınla gəlirdik. Saxladılar, çantamı yoxladılar. Dedilər ki, güya orada silah var. Ancaq o silah mənim deyil. Barmaq izlərindən də xəbərim yoxdur. Qeyd etdiyiniz hadisə ilə bağlı mənim heç bir əlaqəm yoxdur. А как насчёт отпечатка пальчика? Не знаю. Cinayəti törədən gənc və dostu hadisə yerindən yoldan keçən avtomobil vasitəsi ilə qaçmaq istəyib. Silahı sürücüyə tuşlayaraq qeyd olunan ünvana sürməsini tələb edib. Qorxaraq deyilənləri icra edən sürücü Akademik Karalov küçəsində saxlayanda cinayətkarlar avtomobildən düşərək qaçmağa başlayıblar. Sürücü dərhal hüquq mühafizə orqanlarına zəng edərək hadisə ilə bağlı məlumat verib. Zapregnuli maşinu, davay yecay. Tut zadi naçali bit stekla, ya ne vidil kto. İki nəfər maşına mindi. Arxadan kimsə şişəyə vurmağa başladı. Düzünü desəm, kim olduğunu və nə ilə vurduğunu görmədim. Sonra maşındakı oğlanlardan biri məni silahla hədələyərək dedi ki, tez sür, indi bizi öldürəcəklər. Maşını saxlayan kimi onlar düşüb qaçdılar. Mən isə dərhal polisə zəng etdim. Çox keçməmiş qətli törətməkdə ittiham olunan şəxs barəsində həbs qəti imkan tədbiri seçilib və onlar hazırda istintaq təcridxanasında saxlanılır. Yaralılar isə xəstəxanaya yerləşdiriliblər. Faktla bağlı Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi açılıb, araşdırma aparılır.